Şahınız uğurlu olsun değerli izleyiciler. Qafqazın gündəmini izləyirsiniz və gözəl bir Gürcü musiqisi ilə başlamaq istəyirik verilişə. Musiqimiz isə elə bir musiqidir ki, bütün gənc nəslin marağında olacaq. Yəni Gürcüstanda bu musiqinin hazırlanma səbəbi də odur ki, gənc nəsli öz soy kökünə bağlamaq üçün yeni üsullardan istifadə olunub. Klipə baxınca nə demək istədiyimi anlayacaqsınız. Şen vins etrulop kartul legendas aghmuachen am ambos. Canı
vaxt gəldi çatdı mövzumuzu elan etməyə. Qeyd elədik ki, təqvimə bağlanmazdan öncə bugün 11 sentyabrdır. 11 sentyabrı bəziləri dünyanın dəyişdiyi günü elan eləyiblər. Dünyanın dəyişdiyi günü hesab eləyirlər. Yəni, əslində necədir? 11 sentyabra qədər olan bir dünya vardı, 11 sentyabrdan sonraki bir dünya var deyirlər. Bu mövzu ətrafında söhbət edəcəyik və əsas məsələ də odur ki, 11 sentyabr hadisəsindən sonra bəzi insanlar yer kürəsinin nə qədər kiçik olduğunu anladılar və bütün çətinliklərə, qlobal məsələlərə, qlobal yöndən baxmağa başladılar. Son dönəmlərdə pandemiya da bunu sübut elədi. Yəni, dünyanın, yer kürəsinin bir bucağında baş verən bir hadisə başqa bir, tamamən ondan uzaq bir coğrafiyada yerləşən məkanda da öz təsirsiz ötüşmür. Yəni, bunları da anladıq. Bütün bu məsələlərlə bağlı verilişimizin maraqlı bir qonağı var. Qonağımız yazıcı jurnalist, 525-ci qəzetin baş redaktoru, Azərbaycan Yazıcılar Birliyinin katibi Rəşad Məciddir. Xoş gördük, Rəşad müəllim. Hər çağınız uğurlu olsun. Mən də sizi salamlayıram. Mən oxumuşdum, əslində sizin 10 sentyabr deyilən maraqlı bir hekayəniz də var idi. Bugün əsas mövzumuz 11 sentyabr və gücündən, qüdrətindən asılı olmayaraq heç bir dövlət terrordan qorunmayıb, qorunmuş özünü hesab eləmir. Və əslində bu bir tərəfdən də nə baxımdan təsirsiz ötüşmədi? Hər kəs Amerika Birləşmiş Ştatlarda başda olmaqla terrorla, qlobal terrorla mübarizə başladıqlarını elan elədilər o gündən. Bütün bu məsələlərə sizin yanaşmanızı da bilmək istəyirdik. Əvvəla 2001-ci ilin 11 sentyabr hadisələri deyəndə mən həmin günü xatırlayıram. Həmin ərəfələrdə Azərbaycanda Amerika Birləşmiş Ştatlarının deməli, vasitəçiliyi ilə Azərbaycan-Ermənistan Dağlıq Qarabağ konflikti ilə bağlı məşhur Kivez sazişləri prosesi gedirdi. Və o zaman da deməli, BMT-nin belə bir missiyası var idi. Bu, Azərbaycan jurnalistlərinin, Ermənistan jurnalistlərinin, həmçinin Nağarası Dağlıq Qarabağ Respublikasından olan jurnalistlərin görüşlərini təşkil etmək, belə ictimai müzakirələr aparmaq. Biz onda deməli, bir neçə nəfər, təxminən 6 nəfər redaktor BMT-nin kiçik göyərcinə oxşar təyyarəsində deməli, Yerevana getmişdik, orada görüşlər keçirirdik. Deməli, mən orada Türkiyədən də jurnalistlər var idi və mən orada yadımdadır və bu aradan keçən illər ərzində də bu erməni deputatlarla, ictimaiyyət nümayəndələri ilə görüşləri xatırlayıb və biz qaydanda, bizlə rəhmətli Xalq qəzetinin redaktoru Mahal İsmailoğlu da var idi. Biz gəldik Ermənistanda onun da olduğu kəndə, onun evlərinə. Deməli, orada ermənilər yaşayırdı və bizi görən kimi də ermənilər hamısı belə biraz da sevincək oldular. Bu konfliktin başa çatmasıdır mı bu? Buna sevinirdilərmi? Hə, biz öz evimizə qayıdacaqmı? Bunlar Bakıdan, Gəncədən olan ermənilər idi. Həmin kənddə yerləşmişdilər. Biz sonra deməli, sərhəddən keçdik Gürcüstana və axşamüstü deməli, artıq Azərbaycana keçdik və mən oradan öz valideynlərimin yanına Ağcabədiyə getdim və orada dedilər ki, New Yorkda belə bir hadisələr olub, Amerikada binalar yanır və terror hadisəsi olub. Və bu, şübhəsiz ki, bu hadisə, bu həm bir insan yazısı və jurnalist kimi bu proseslərin bir əlaqələndirilməsi, mənim o sonralar sizin adını çəkdiyim hekayədə də öz əksini tapdı. 10 sentyabr hekayəsi artıq bu hadisədən 2 il sonra, il yarım sonra 2003-cü ildə yazılmışdı və 2003-cü ildə mən o hekayəni çap elədim. Sonralar müxtəlif yerlərdə mən deyirdim ki, o vaxtlar mən bu hekayəni hətta o inamla yazmışdım ki, o vaxt Amerikanın İraqa hücumu ərafəsi idi. Hətta mənim belə bir ümidim var idi ki, bu hücumu dayandıracam, bu müharibənin qarşısını alacam o hekayənin. Ümumiyyətlə, mən sözün, ədəbiyyatın doğrudan da müharibələrin qarşısını almağa qadir olduğunu həmişə hiss etmişəm, arzulamışam və belə baxmışam. Və 11 sentyabr hadisələri də deməli, ümumiyyətlə dediyim kimi, həm Azərbaycana da təsirini göstərdi, bu prosesləri dayandırdı.
sülh danışıqları Amerikanın vasitəsilə bu proses. Ümumiyyətlə, dünya düzənini dəyişdirdi. Dünyadakı münasibətləri, şərq ölkələrində ondan sonra dediyim proseslər, dəyişikliklər, eyni zamanda müharibələr, İraqa hücum, digər məqamlar. Bunlar hamısı 11 sentyabr hadisələrinin əks sədasıdır. Mənim hekayəmdə 10 sentyabr desə, Bakıda deməli 11 sentyabrdan bir gün əvvəl Bakıda bir Azərbaycanlı ilə bir Amerikalının təsadüfən rastlaşması, ünsiyyəti bu proses öz əksini tapıb və mən çalışdım ki, burada ümumiyyətlə Amerikanın bir dünyaya münasibəti, Amerikalının getdiyi ölkələrdə xalqlara, vətəndaşlara, yerli sakinlərə münasibətini, eyni zamanda o insanların artıq bilirik ki, biz bir qütblü dünyada yaşayırıq, Amerika Birləşmiş Ştatları super dövlətdir və onun insanların ondan bu dövlətdən umacağı çoxdur. Haqq, ədalət axtarışında olan bir çox ölkələr, bir çox insanlar Amerikanın bir həm də ədalətin bərqərarçısı kimi tanıyırlar. Bu mənada hekayədə çoxlu alt qatlar, fikirlər var idi və hekayənin çap olunmasından sonra mənim elə ilk məktubu Anar müəllimdən aldım, o hekayəyə münasibətini bildirmişdi. Sonra bizim digər yazıçılar və çoxlu sayda rəylər oldu. O rəylərin bəzilərində hekayə barədə məsələn hansısa detallar barədə fikirlər bildirirdilər ki, heç mən düzü onu ağlıma da gətirməmişdim və nəzərdə də tutmamışdım. Amma hər halda hekayənin ana xəttində məhz bu 11 sentyabr hadisələri, məhz bu bir qütblü dünya düzəni, məhz bu hadisələrdən sonra insanların psixologiyasında tapmışdı. Bunlar hamısı öz əksini tapmışdı. Bu mənada elə bilirəm ki, 20-dən çox dilə tərcüm oldu sonra bu 10 sentyabr hekayəsi. İndi də görürsən ki, elə 10 sentyabr günündə çox adamlar mənə deməli təbrik edirlər. Məhz bu hekayəyə görə, hekayənin adına görə. Bu mənada indi 11 sentyabr mənim də həyatımda dediyim kimi, həm o gün kimi bax belə bir hadisə yadımda qaldı və sonra belə bir 2003-cü ildə hekayənin yazılmasına səbəb oldu. Baxın, Rəşad müəllim, qeyd elədiyim kimi bəzi yazarlarımız deyirlər 11 sentyabra qədər olan bir dünya vardı, 11 sentyabrdan sonraki dünya var. Yəni, bunu nəyə əsaslanıb, yəni bu barədə deyirlər? Dediniz və bunu son dövrlərlə, pandemiya ilə və COVID-19 virusu yaranandan sonra dünyadakı vəziyyətlə də müqayisə elədiniz və tamamilə doğrudur. Dediyim kimi, bu 11 sentyabr hadisələrindən sonra artıq dünya həm terrora münasibətdə dəyişdi, həm ümumiyyətlə dünyanın artıq siyasi xəritəsində, dünya idarə etməsində, ölkələrin idarə etməsində artıq yeni bir yanaşma ortaya çıxdı. Bu mənada əvvəla bütün dövlətlərin birləşib terrora qarşı vahid mübarizə apardı. Ortaya çıxdı. Necə ki, bugün də məsələn, bunu da hansısa bir formada artıq bir üçüncü dünya müharibəsi kimi və bəşəriyyətin ümumi bəlası kimi bu COVID-19-u biz deyə bilərik və bu indi də dünya düzənində dəyişikliklər baş verir. Elə bir, mən hesab edirəm ki, 2001-ci ildən 11 sentyabr hadisələrindən sonra növbəti dalğa bu, məsələn, 4-cü sənaye inqilabı, bunun gətirdiyi artıq yeni şəraitlər, yeni insan münasibətləri, ölkələr arası münasibətlər, beynəlxalq münasibətlər artıq yeni bir səviyyəyə çıxır və belə demək olarsa, 2001-ci ildəki 11 sentyabr hadisələri dünya düzəninə dəyişməsinə bir təsir göstərmişdirsə, artıq bu COVID-19 və bu keçən ilin axırından başlayan bu bəla da hələ yekunlaşmayan və dünyanın hansı səmtə gedəcəyini hələ tam bəlli etməyən bir hadisədir, bir prosesdir. Və bunlar hamısı biz arzulayaq ki, bəşəriyyətin gələcəyinin işıqlı olmasına yönəlsin.
İnsanlar belə hadisələrdən sonra məyus olurlar, bədmin olurlar. Dünyanın gələcəyi ilə bağlı ümidlər sarsılır, pessimizm, bədvinlik bürüyür insanları. Və bugün də görürük ki, bu bir çox insanlarda məhz bu daxili təbulatlar baş verir. Və insanlar dünyanın gələcəyi ilə bağlı ümitsizliyə qapılırlar və bu da həm də onların öz həyatında deməli problemlər yaradır. Eyni zamanda çox vacib insan ünsiyyəti, insanın bir-birindən danışması, ünsiyyət saxlaması, insanın bir-birini hiss etməsi, duyması prosesi də artıq bu virtual münasibətlərin nəticəsində xeyli zərər görür. Məsələn, insanlar bir xeyli dərəcədə başqalarının da dərdinə bir xeyli bicanə yanaşmağa yanaşırlar və bu elə bir ki, xarakterlər dəyişiklər baş verir. Yeni, bu 4-cü sənaye inqilabı bu proseslər yeni bir insan tipini formalaşdırır və dünyanın düzəni də dəyişir. Amma arzu edək ki, bütün bu proseslər insanlıq üçün, bəşəriyyət üçün, dünyamız üçün xeyirlə qurtarsın, yaxşılıqla qurtarsın. İndi dünyanın gələcəyi barədə pessimist fikirlər olur, qlobal istiləşmənin gətirəcəyi fəsadlar, digər problemlər. Arzu edək ki, 11 sentyabr hadisələrindən sonraki dünya düzənində tutaq ki, bu terrora qarşı vahid bir mübarizə, vahid bir hərəkət yarandığı kimi bugünkü proseslərdə COVID-19 ilə bağlı dünyanın ümumi səfərbərliyi dünyamızı daha yaxşı, daha işıqlı olmasına gətirib çıxarsın. Rəşad müəllim, son olaraq da bir məsələyə istəyirəm münasibət bildirəsiniz. Baxın, gözəl vurğuladınız ki, terrora qarşı yəni birlik yaranıb. Amma Azərbaycan artıq 30 ilə yaxındır ki, erməni terroru ilə üzbəüzdür və Ermənistanın terrorçu bir siyasət yürütdüyü yəni heç kimə qaranlıq deyil ki, çünki terror təşkilatını maliyyələşdirən bir dövlətdirlər. Bəs niyə Türkiyədən başqa bütün bunları görən dünya birlikləri bunu görmür, göz yumur, yəni terrorçu siyasətin qarşısını almaq üçün güc birliyi göstərilmir? Sizcə, tanışmazdır. Burada bilirsiniz, uzun illərdən bəri erməni təbliğatının, erməni lobbisinin böyük rolu var. Eyni zamanda biz çox bir bəxtsiz xalqıq ki, bu cürdə bizim qonşularımız var. Erməni xəstəliyi adında bir xəstəlik var ki, bu elmi tibbi kitablara da düşüb, bu xalqın normal psixikaya malik olmamasının göstəricisidir. Və bu xəstəlik də vaxtaşırı baş qaldırır. Bunlar ötən əsrin əvvəllərində baş verən hadisələr, məhz bu xalqın xəstə psixikası yerində olmayan xalq olması ünvanından ta ki, hansı fəlakətlərə məruz qalması, dünyanın müxtəlif ölkələrinə səpələnməsi baş veribdir. Və bu yündə Azərbaycanın başına gətirdikləri namərdliklər, Azərbaycana qarşı edilən terrorlar, vəhşiliklər elə bilirəm ki, nə qədər ermənilər bunu pərdələsələr də ancaq obyektiv, ədalətli ölkələr, insanlar var yenə də. Məsələn, onların şübhəsiz ki, lobbisi həm Amerika Birləşmiş Ştatlarında, Fransada, başqa ölkələrdə uzun illər əks təbliğat aparıblar, uzun illər Azərbaycanların, türklərin vəhşi obrazını göstərmək istəyiblər. Erməni xarakterindəki qılıq və çox vaxtda bu xristiyan amilindən istifadə eləmək, bunlar onların yararına işləyibdir. Amma mən yenə də bədmin deyiləm, bizim belə bir fikrimiz var, bizim düşüncəmiz və möhkəm bizim inamımız var ki, əgər haqq bizim tərəfimizdədirsə, mütləq biz qalib gələcəyik və dünya nə qədər bu hadisələrə kör gözlərlə baxsa da, haqqı axır əvvəl görməyə məhkumdur, görəcək və Azərbaycan torpaqlarının işğalını da, Azərbaycan xalqının başına gətirdikləri bu fəlakəti də və erməni xalqının xəstə arzularını da dünya dərk edəcək, görəcək və dediyim kimi haqlı sonda mütləq qalib gələcək. Təşəkkür edirəm Rəşad müəllim, vaxt ayırdınız kanalımıza.
Dəvətimizi qəbul elədiniz və olun. Uğurlar arzulayıram. Teşekkür ederim. Mən sizə təşəkkür edirəm. Belə dəyərli izləyicilər, xatırladım ki, verilişimizin qonağı yazıçı jurnalist 525-ci qəzetin baş redaktoru, Azərbaycan Yazıçılar Birliyinin katibi Rəşad Məcid idi. Sırada reklamlardır. Reklamlardan həmən sonra studiyadayıq və bilgilərimizlə davam edəcək verilişimiz. Davam edirik və bilgilərimizi Azərbaycan Müdafiə Nazirliyinin bugün səhər saat 9:28-ə verdiyi bilgi ilə başlamaq istəyirik. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan və snayper tüfənglərindən də istifadə etməklə sutka ərzində atəşkəs rejimini 30 dəfə pozub. Ermənistan Respublikası Berd rayonunun Mosiskix və Çinari kəndlərində yerləşən mövqelərdən, Tovuz rayonunun Ağdam, Köxanəbi, Əsrik Cırdaxan və Ağbulaq kəndlərində yerləşən mövqelərimiz atəşə tutulub. Dərtər rayonunun işğal altında olan Çiləbörd, Füzuli rayonunun Kürdlər, Horadis kəndlər yaxınlığında. Həmçinin Tərtər, Ağdam və Xocavənd rayonları ərazisindəki asız yüksəliklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeləri atəşə tutulub. Xatırladım ki, bu bilgini Azərbaycan Müdafiə Nazirliyi rəsmi saytında yer alıb. Azərbaycan Respublikası Baş Prokurorluğu Ermənistan Silahlı Qüvvələrinin iki hərbiçisini beynəlxalq axtarışa verib. Bununla bağlı Baş Prokurorluq məlumat yayıb. Bildirilib ki, Ermənistanın xüsusi xidmət orqanlarının tapşırığı ilə Respublikamızın təhlükəsizliyi zərərinə, ölkəmizin müdafiə qabiliyyətini və iqtisadi təhlükəsizliyini zəiflətmək məqsədi ilə yolların, əlaqə vasitələrinin dağıdılmasına yönəldilən partlayışlar, o cümlədən təxribatların, habelə ölkəmizə qarşı ağır və xüsusilə ağır cinayət törədilməsi ilə vəzifələndirilmiş silahlı qüvvələrin Diversiya Kəşfiyyat Qrupunun komandiri baş leytenant 1989-cu il təvəllüdlü Alaverdiyan Qürkin Vladimiroviçin avqustun 23-də cəbhənin Göranboy rayonu istiqamətində Azərbaycan Respublikasının mühafizə olunan dövlət sərhədinin nəzarət buraxılış məntəqələrindən kənarda keçid müdafiə mövqeylərimizə basqın edərkən Azərbaycan ordusu tərəfindən həyata keçirilmiş tədbir nəticəsində saxlanılaraq hüquq mühafizə orqanlarına təhvil verilib. Məlum olduğu kimi 2020-ci il iyulun 12-sindən başlayaraq Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu istiqamətində atəşkəs rejimini kobud şəkildə pozaraq kəskin eskalasiya yaratmaq məqsədi ilə iri çaplı artilleriya qurğularından istifadə etməklə mövqelərimizi ələ keçirmək məqsədi ilə atəşə tutub. O cümlədən təxribatçı əməlləri ilə beynəlxalq hüququn fundamental norma və prinsiplərini kobud şəkildə pozaraq Azərbaycan Respublikasının dinc əhalisini hədəfə almaqla mülki əhaliyə qarşı müxtəlif cinayətlər törədib. Daha sonra bildirilir ki, məlumatda iyulun 12-sindən başlayaraq Qazax rayonunun Xanlıqlar, Tovuz rayonunun Ağdam və Dondar Quşçu kəndlərində dinc mülki əhaliyə qarşı törədilib, həmçin avqustun 23-də Diversiya Kəşfiyyat Qrupunun icra etdiyi cinayət əməllərini davam edən hərbi qarşı durma fonunda baş verməsi Ermənistan Silahlı Qüvvələri tərəfindən planlaşdırılaraq törədilməsi və eyni xarakterli olması nəzərə alınmaqla həmin faktlarla bağlı başlanmış cinayət işləri bir icrada birləşdirilərək Cinayət Məcəlləsinin müvafiq maddələrinə tövsif edilməklə sülh və insanlıq əleyhinə olan cinayətlər kimi qiymətləndirilib. Qeyd edilənlərə əsasən, təsdiqləndirilən şəxs qismində cəlb olunmaqla barəsində həbs qəti imkan tədbiri seçilmiş, Qurgen Alaverdiyanın ifadəsinə və digər istintaq sübutlarına əsasən Alaverdiyanın Azərbaycan Respublikasının işğal olunan ərazisində qanunsuz yaradılmış silahlı birləşmədə kəşfiyyat bölüyündə tağım komandiri olmaqla cinayətkar birliyin tərkibində təcavüzkar müharibənin aparılmasında iştirak etməsinə, habelə işğalçı Ermənistan tərəfindən yaradılan cinayətkar birlikdə struktur bölməsinə rəhbərlik etməsinə, 23 avqust 2020-ci il tarixdə xidmət etdiyi qanunsuz silahlı birləşmənin komandiri Vazgen Vartanyanın göstərişi ilə 2 nəfər erməni hərbiçi ilə Armen Cəmalyan və istintaqın hazırki mərhələsində şəxsiyyəti məlum olmayan digər şəxslə birlikdə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin müdafiə mövqelərinə basqın etməsinə, habelə çoxsaylı mütəşəkkil dəstələrdən təşkil edilmiş cinayət birliyinin digər üzvləri ilə birlikdə qanunsuz olaraq odlu silah və döyüş sursatı əldə edərək saxlanmasına, gəzdirməsinə və qanunsuz olaraq döyüş sursatının partlayıcı maddələrini daşımasına, cinayətkar birliyin tərkibində odlu silahlardan istifadə etməklə ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq məqsədi ilə insanların həlak olması, onların sağlamlığına zərər vurulması və s. maddələrlə cinayət işi açılıb.
Və bununla da bağlı, yəni bildirdim ki, beynəlxalq axtarışa verilib həmin bu şəxslər. Davam edirik digər bilgilərimizlə. Sıradakı bilgimiz Gürcüstandan da. Gürcüstan hakim Gürcü Arzusu Demokratik Gürcüstan Partiyası parlament seçkilərindən sonra qurulacaq hökumətdə baş nazir vəzifəsinə namizədlərini açıqlayıb. Partiya seçkilərdə qalib gələcəyi təqdirdə baş nazir vəzifəsinə hazırki hökumət başçısı Georgi Kaxaryanın namizədliyini irəli sürüb. Gürcüstan parlamentinin sədri vəzifəsinə isə hazırki sədr Arçıl Talakvadzenin namizədliyi göstərilib. Partiyanın proporsional seçki siyahısının ilk 20-liyində yer alan şəxslərin də adları açıqlanıb. Partiyanın majoritar seçki siyahısında Azərbaycanlılardan Marneoli şəhərinin meri Saur Darğalının namizədliyi irəli sürülüb. Proporsional siyahıda isə hələlik heç bir Azərbaycanlı namizədin adı açıqlanmayıb. Bildirək ki, Gürcüstanda parlament seçkiləri oktyabrın 31-də keçiriləcək. Daha bir xəbərimiz Gürcüstandandır. Gürcüstanda koronavirus pandemiyasının ikinci dalğası başlayır. Təəssüf ki, Gürcüstanda koronavirus pandemiyasının ikinci dalğasını başlamağına baxmayaraq təşvişə əsas yoxdur. Ölkədə epidemioloji vəziyyət tam nəzarət altındadır. Bu barədə ölkənin baş naziri Georgi Kaxarya məlumat verib. Hökumət başçısı həmçinin deyib ki, Gürcüstanda açıq havada fəaliyyət göstərən gecə klublarının fəaliyyəti qadağan edilib. Bu barədə qərar koronavirusun yayılmasının qarşısını almaq məqsədi ilə qəbul olunub. Daha bir xəbər Gürcüstandandır. Gürcüstan koronavirus pandemiyasının yayılma göstəricilərinə görə yaşıl zonadan sarı zonaya aid ölkələr siyahısına daxil edilib. Bu barədə Gürcüstan Səhiyyə Nazirinin müavini Tamar Qabuniya Politra News televiziya kanalının Newsroom verilişində çıxışı zamanı bildirib. Nazir müavini deyib ki, Gürcüstan üçün epidemioloji model hazırlanıb və bu modeldəki cədvəldə əhalinin hər 100 min nəfərindən 10 nəfərinin yoluxma norması əksini tapıb. Ölkələr yoluxma hər 100 min nəfərdən 10-dan 30-a dək intervalda dəyişdiyi halda sarı zonaya yerləşdirilir. Əgər bu vəziyyət 2 həftə davam edərsə, deməli ölkə artıq sarı zonadadır deyə Qaboniya vurğulayıb. Belə pandemiyanın geniş yayıldığı ölkələrdən biri də bildiyiniz kimi Rusiyadır və buna görə də 35 min Moskvalı koronavirusa qarşı peyvənd olunmaq üçün ərizə verib. Koronavirusa qarşı peyvəndləmədə iştirak etmək üçün Moskvada 35 mindən çox insan ərizə verib. Rusiya 24 telin kanalı bu barədə xəbər verib. Bildirilir ki, bu xəbəri kanala Moskva merinin sosial inkişaf məsələlər üzrə müavini Anastasiya Rakova deyib. Onun sözlərinə görə tədqiqatda 40 min nəfər iştirak etməli idi. Arzu edənlərin sayı gündə 5-6 min nəfər artır. Ötən gün 13 Moskvalı peyvənd olunub. Sınaq iştirakçıları özlərini yaxşı hiss edirlər. Onların sağlamlıq vəziyyəti qolbaq vasitəsilə izlənilir. Anastasiya Rakovanın özü də peyvənd olunub. O bildirir ki, peyvəndləmədən sonra kürəyində azacıq ağrı hiss edib və temperaturu 37,2 dərəcəyə yüksəlib. Rusiya istehsalı olan koronavirusa qarşı Sputnik 5-ci vaksini bir neçə gün əvvəl mülki dövriyyə buraxılıb. Onu da xatırladaq. COVID-19 xəstəliyinin profilaktikası üzrə Rusiya birbaşa investisiyalar fondu və Nikolay Fyodorovich Gamaliyeva adına epidemiologiya və mikrobiologiya üzrə Milli Tədqiqatlar Mərkəzinin hazırladığı dünyanın ilk preparatı avqust ayında qeydiyyatdan keçib. Vaksin sınaqları zamanı iştirakçılardan 100%-lik davamlı immun cavabı formalaşdırılıb və onlardan heç bir meyar üzrə ciddi xoşa gəlməz təsirlər müşahidə olunmayıb. 2023-cü ilə qədər trans yağlardan istifadəsindən tamamilə imtina edilə bilər. Ümumdünya Səhiyyə Təşkilatı 2023-cü ilə qədər qida məhsullarında trans yağlardan istifadənin ləğv etməyi planlaşdırır. Bu barədə də TASS agentliyi məlumat yayıb. Məlumat verilir ki, bu niyyət Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus tərəfindən yayılan bəyanatda təsdiqini tapıb. Ümumdünya Səhiyyə Təşkilatının Cenevrədə yayımlanan hesabatında qeyd olunur ki, sənayedə istehsal olunan trans yağlarının istifadəsi nəticəsində hər il təxminən 500 min insan ürək damar xəstəliyindən vəfat edir. Bu səbəbdən təşkilat 58 dövlətin 2021-ci ilin sonuna dək 3,2 milyard insanı bu zərərli maddələrdən qoruyacaq qanunlar qəbul etməyi hazırlaşdığını müsbət qiymətləndirib. Sırada daha bir xəbərimiz təhsillə bağlıdır, amma bu xəbərə keçməzdən öncə istərdim əməkdaşlarımız bir süjet hazırlayıblar, o süjeti izləyək, daha sonra bilgilərimizlə davam edəcəyik.
Azərbaycan və Türkiyə bir çox sahədə olduğu kimi mediada da ortaq mövqe nümayiş etdirəcək. Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyevin Türkiyə rəsmiləri və media qurumlarının rəhbərləri ilə keçirdiyi görüşlərdə bu məqsədlə ortaq media platformasının yaradılmasına dair razılıq da əldə olunub. Azərbaycan və Türkiyənin media mütəxəssisləri bu təşəbbüsün strateji maraqlara xidmət edəcəyindən əmindirlər. Yaradılacaq media platformasında Türk dünyasının ortaq problemləri müzakirə oluna bilər. Türkiyənin TRT televiziyasının redaktoru Əli Doğan hesab edir ki, bu müstəvidə fəaliyyət üçün kifayət qədər mövzu da var. Bu qərarın verilməsi hətta gecikmiş addımdır. Yeni oluşturulan Türkiyə-Azərbaycan media platformu geç qalınmış, amma önəmli bir qərar. Bunun bir an öncə fəaliyyətə geçməsi həm Azərbaycan, həm Türkiyə üçün çox yararlı olacaqdır. Şimdi bizim dünyaya anlatacağımız bazı gerçeklerimiz var. Həm Türkiyənin, həm Azərbaycan. Hem ortak gerçeklerimiz var, hem ayrı ayrı gerçeklerimiz var. Şimdi ortak gerçeklerimizden birisi bizim 1918'lerde, 15'lerde yaşadığımız olaylar var. Hem Bakü'nün ve Azerbaycan'ın işgali, Türkiye'nin Doğu Anadolu'da yapılan Ermeni soykırımları. Bunlar şimdi biz dünyaya bunları tam olarak anlatamadık. Ne Azerbaycan anlatabildi, ne biz anlatabildik. Tabii Ermeni diasporasının medyayı iyi kullanması ve Amerika'da, Avrupa'da etkili olması bizim gücümüzü bir noktada kırdı, bizim gerçeklikleri anlatmamızı engelledi. Şimdi bugün tabii dünya ve bizim ülkelerimiz 50-60 yıl önceki ülke değil. Türkiye çok güçlendi, Azerbaycan bölgesinin en güçlü ülkesi. Bizim bu gücümüzü başka alanlara kaydırmamız lazım. Bu alanların başında da medya geliyor. Azerbaycan'ın topraklarının %20'si işgal altında. Ve bu haksız işgali biz hala dünyaya anlatamadık. Dünyayı bırakın, biz Türkiye'ye bile anlatamadık. Size bir örnek vereyim. Hala Karabağ'ı Azerbaycan topraklarının içinde bir bölge olarak Türkiye'de bile insanlar bilmiyor. Zannediyorlar ki Karabağ Azerbaycan-Ermeni sınırında bir yer. Bunu tabii Türkiye'de bazı çevreler anlatıyor. İmkan verildiği ölçüde, fırsat buldukları ölçüde. Ama Türkiye genelinin neredeyse 90-95% bunun farkında değil. İşgalin ve işgalde yaşananların, mesela Hocalı katliamı, bunun en bariz örneklerinden biri. Hocalı katliamı ile ilgili yapılan belgeler, bilgiler, resimler, fotoğraflar, videolar hepsi elimizde var. Bunu bile biz dünyaya tam olarak anlatamadık. Onun fikrincə, yeni platforma yalnız media münasibətlərini deyil, eyni zamanda iki dövlətin dezinformasiyaya və yalan xəbərlərə qarşı da birgə mübarizə aparması üçün səylərin birləşdirilməsi baxımından gözəl imkan yaradacaq. Və müsahibimiz Əli Doğan özünü bu platformanın içində gördüyünü və faydalı işlər görə biləcəyini də açıqlayıb. Ben 1990 yılından bəri Azərbaycana gidip geliyorum. Qarabağ savaşının hemen her cəbhəsində bulundum. Azerbaycan'ın ikinci bağımsızlık sürecini canlı yaşayan insanlardan biriyim. Rahmetli Aliyev'le çok röportajlar yaptım. Bunun için Azerbaycan konusunda Türkiye'deki en bilgili medya mensuplarından biriyim. Bunun için bunu da tabii ki bu tecrübemi her alanda aktarmak isterim. Azərbaycan və Türkiyənin tanınmış media qurumlarının da daxil olacağı platformada ortaq informasiya siyasətinin aparılması, məlumat mübadiləsi sayəsində koordinasiyanın qurulması planlaşdırılır. Bəli, davam edirik. Ötən günkü verilişimizdə də təhsil məsələlərindən söhbət açmışdıq və bildirmişdik ki, artıq yeni tədris ilinin başlanmasına sayılı günlər qalıb və yenə də təhsillə bağlı bilgilərimiz var. Təhsil müəssisələrində dərslər təhsil alanların sayından asılı olaraq təsdiq edilən qrafika uyğun olaraq səhər saat 8-dən başlayaraq növbəti qaydada həyata keçiriləcək. Bu Nazirlər Kabinetinin xüsusi karantin rejimi dövründə Azərbaycan Respublikasında fəaliyyət göstərən təhsil müəssisələrində
tədris və təlim-tərbiyə prosesinin təşkilinin müvəqqəti qaydalarının təsdiq edilməsi barədə qərarında öz əksini tapıb. Qərarı əsasən ümumi təhsil müəssisələrində dərs və dərsdən kənar məşğələ saatları məktəbə hazırlıq mərhələsində 30 dəqiqə, İbtidai və ümumi təhsil səviyyələrində 45 dəqiqə olmaqla müəyyən edilir. Peşə təhsili müəssisələrində dərslərin davam etmə müddəti 30 dəqiqədir. Uşaq musiqi, incəsənət, rəssamlıq məktəb və mərkəzlərində dərslər 45 dəqiqəlik olacaq. Orta ixtisas və ali təhsil müəssisələrində bir akademik saatın davam etmə müddəti 45 dəqiqədir. Akademik saatlar arası fasilə olmadıqda dərsin müddəti 30 dəqiqə müəyyən edilir. Təhsil müəssisələrinə daxil olan şəxslərin təmassız termometrlə hərarətləri ölçüləcək. Qərara əsasən təhsil müəssisələrində sıxlığın qarşısının alınması və fiziki məsafənin təmin olunması məqsədi ilə müəssisənin bütün qapılarına giriş və çıxış üçün istifadə təmin ediləcək. Təhsil müəssisələrində giriş və çıxış zamanı şəxslə arasında minimum 1,5 metr sosial məsafə təmin olunacaq və bu məqsədlə təhsil müəssisələrinin girişindəki meydançanın yeri döşəmə işarələri ilə işarələnəcək. Eyni zamanda təhsil müəssisələrinin giriş və çıxışı üçün nəzərdə tutulan ərazilər spirt tərkibli əl üçün dezinfeksiya edici vasitələrlə təmin ediləcək. Təhsil müəssisəsinə tibbi maska taxma tələbi qoyulan şəxslərin maskasız daxil olması qadağan olunacaq. Yenə sıradan bir tədrislə bağlı xəbərimiz var. Tədrisdən kənarlaşdırılan təhsil verənlərin əmək haqqı saxlanılacaqdır. Təhsil müəssisələrində əyani formada tədris və təlim-tərbiyə prosesinə yaşı 65-dən aşağı olan təhsil verənlər cəlb olunacaq. Təhsil verənlərə əmək haqqının hesablanmasında distant formada tədris edilən dərs yükü nəzərə alınacaq. Bu Nazirlər Kabinetinin xüsusi karantin rejimi dövründə Azərbaycan Respublikasında fəaliyyət göstərən təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin təşkilinin müvəqqəti qaydalarının təsdiq edilməsi barədə qərarında öz əksini tapıb. Qərara əsasən tədris və təlim tərbiyə prosesinə cəlb olunmayan, yaşı 65-dən yuxarı olan təhsil verənlərin işində yaranan fasilələr onların iş vaxtlarına daxil ediləcək və əmək haqqı saxlanılacaq. Latviyadan maraqlı bir xəbərimiz var. Yəni, bildiyiniz kimi, Qafqaz televiziyası da hər zaman Azərbaycan dilinin tədrisi, Azərbaycan dilinin geniş yayılması, eləcə də öz türk dilimizin saflaşdırılması və yabancı sözlərdən təmizlənməsi uğrunda çalışır. Bir çox addımlarımız var, layihələrimiz var. Bunu da Qafqaz TV izləyiciləri bizim mütəmadi efirimizdə yayımlanan çaxlardan görürlər. Latviya Universitetinin akademik kitabxanasında növbəti dəfə Azərbaycan dili kurslarına başlanılıb. Bu da bizim üçün sevindirici xəbəridir. Bu xəbəri də sizinlə bölüşmək istədik. Yeni tədris ilində Latviya Akademik Kitabxanasının Mədəniyyətlər Arası Dialog Mərkəzi və Azərbaycanın Latviyadakı səfirliyi tələbələr üçün artıq üçüncü dəfə Azərbaycan dilinin ödənişsiz tədrisi kurslarına start verib. Dərslərə müxtəlif yaş qrupuna aid olan Latviyada yaşayan azərbaycanlılarla yanaşı latışlar, ruslar, ukraynlılar, yahudilər və digər millətlərin nümayəndələri böyük maraq göstərirlər. Məşğələlər səfirlik tərəfindən müvafiq dərs vəsaitləri ilə təmin olunub. Dərsləri Riqada Azərbaycan dilini uzun illər uğurla tədris edən Günay Əliyev aparır. Sırada daha bir sujetimiz var, əməkdaşlarımız daha bir sujet hazırlayıblar. O sujeti də izləyək, yavaş-yavaş da verilişin sonuna yaxınlaşırıq. Bugündən rayonlara gediş-gəliş açıldı. Karantin postları ləğv olundu. Avtobuslar istisna olmaqla fərdi avtomobillər və taksilərin hərəkətinə qadağa aradan qaldırıldı. Düzdür, demək olar ki, yay mövsümünün böyük bir qismi geridə qalsa da, bu yumşalmalar hələ də məzuniyyət planlarını reallaşdıra bilməyən, rayonlarda dincəlmək üçün qadağaların ləğvini gözləyənlərə əsir göydən düşmə xəbər oldu. Bugün doğrudan da turizm üçün böyük bir hadisə baş verdi. Yəni ki, Bakı və digər regionlar arasında inzibati sərhədlər açılır və bununla da daxili turizm mövsümü başlayır Azərbaycandakı. İnsanlarımız regionlarımıza səyahət edə biləcəklər, istirahətlərini quracaqlar, həmçinin də əlbəttə ki, regiondan Bakıya gələcəklər. Ölkə açıldı, daxili turizm açıldı, belə deyək. Bu bizim ilk mərhələmizdir ki, biz turizmin bərpasına gedirik. Növbəti mərhələ əlbəttə ki, artıq sərhədlərin açılması və gəlmə və getmə turizmin bərpası olacaq.
Hazırlık işleri, büyük hazırlık işleri keçirilib. İlk növbədə yeni bir platforma yaradılıb bizim tərəfimizdən. Macara yaxındadır platformasıdır ki, həmən platforma vasitəsilə onlayn platformadır. O həmən vasitə ilə vətəndaşlarımız daxil olub o onlayn platformaya. Orada müxtəlif otellərin təqdim etdiyi müxtəlif büdcəli məsəl üçün imkanlardan bəhrələnə bilərlər. Turizm şirkətləri orada birləşərək otellərlə bir yerdə səyahətlər təklif edirlər ki, hər kəs öz büdcəsinə uyğun bu günlərdə səyahətini qursun. Bilirsiniz ki, belə deyək, simvolik yay mövsümü, turizm mövsümü 15 iyundan 15 sentyabra kimi hesablanır adətən. Bu ildə indi bizim fürsətimiz var ki, yaxın bir həftə ərzində, yəni sentyabrın 15-nə qədər bu yay turizm mövsümünün məhsullarından istifadə edə bilək, turizm məhsullarından istifadə edə bilək. Dövlət Turizm Agentliyinin sözcüsü Kənan Qululzadə həmçinin COVID-19-la mübarizə çərçivəsində mehmanxana işçilərinin və qonaqların sağlamlığının qorunması məqsədilə otellərdə aparılan monitorinqlərə də diqqət çəkib və bəzi vacib məqamlara toxunub. Və artıq üçüncü həftədir ki, Dövlət Turizm Agentliyi və digər dövlət qurumları ilə birgə monitorinqlər aparılır otellərdə. Monitorinqlər 174 istiqamətdə, yəni ki, punktla orada yoxlamalar aparılır ki, oteldə otelin reception-ından, girişindən, spa xidmətlərinə kimi, ekipdə golf meydanı varsa, yaşayış obyektlərində, qalma otaqlarında, karantində və s. hansı qaydalarla fəaliyyətlərini qura bilərlər. Əlbəttə ki, əsas məsələ bu günlərdə bizim üçün, tək bu günlərdə ümumiyyətlə pandemiya başlayandan bütün verilən qərarların əsas bazisi, fəlsəfəsi ondan ibarət olub ki, insanların sağlamlığının qorunmasını təmin etmək. Əlbəttə ki, həm otellərdə, həm digər obyektlərdə də bu məsələ ən vacib məsələdir. Biz də vətəndaşlarımıza ilk növbədə çağırış edirik ki, səyahətlərini təhlükəsiz etsin. Bir versinlər ki, qaldıqları oteldə sahman nişanı varmı? Sahman nişanı Dövlət Turizm Agentliyi tərəfindən təqdim edilmiş nişandır ki, o həmin otellərin, o otellərin üzərinə vurulub ki, orada tam olaraq qaydalar əməl olunur. Yəni ki, insanlar orada özlərinin sağlamlığını və s. Tam təmin olunmuş, qorunmuş saya bilərlər. Bir sözlə, mövcud sanitar-epidemioloji vəziyyətdən irəli gələrək karantin rejiminin daha da yumşaldılmasını istəyiriksə, o zaman istirahat edərkən belə tibbi profilaktik qaydalara ciddi əməl etməliyik. Bu isə çox da çətin deyil. Maska taxmaq, sosial məsafəni qorumaq və gigiyena qaydalarına əməl etmək. Bəli, bugün hava şəraitinin necə olacağı ilə maraqlanan insanlar üçün hava proqnozunu çatdırmaq istəyirik. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı əsasən yağmursuz keçəcəyi, lakin gecəyə doğru bəzi yerlərdə qısa müddətli yağış yağacağı gözlənilir. Cənub-şərq küləyi əsəcək, havanın temperaturu Abşeron yarımadasında gecə 20-23 dərəcə, gündüz 27-31 dərəcə isti. Bakıda gecə 20-22, gündüz 28-30 dərəcə isti olacaq. Sentyabrın 11-də, yəni bugün Azərbaycan rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin axşam bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Şərq küləyi əsəcək, havanın temperaturunun gecə 16-21, gündüz 30-35 dərəcə, dağlarda gecə 10-15 dərəcə, gündüz 19-24 dərəcə isti olacağı ehtimalı olunur. Bu da bugünə olan hava proqnozu idi. Artıq qarşıda həftə sonu yaxınlaşır və aktiv istirahəti sevən insanlar mənə elə gəlir ki, maraqlı oldu onlara ki, günün sonuna doğru hava şəraitinin necə olacağı barədə. Mən sələlik deyirəm sizinlə bir də üzümüz qarşıda gələn həftənin ilk günündə, həftənin birinci günü görüşəcəyik. O vaxta qədər özünüzə yaxşı baxın, istirahətinizi səmərəli keçirin. Sağ olun.